Bir həftə ərzində ayda 36 manat. Çox sağ ol. Yaxşı ki sizin kimi belə sahibkarlar var. Az məvacibi olan insanları nəzərə alırsınız. Allah sizin həmişə bax belə qazancınızı bolur. Başınızdan tutur. Çünki o qədər insanlar var ki, Allah haqqı mən çevrəmdə tanıdıqlarım da var. Hər qız istəyər də cəniz aparmaq. Kim istəməz? Ata-anamın gücü yoxdur. 30 manat, 40 manat aylıq ödəməyə nə var ki? Her zaman vallahi çok sağ olun, sizin kimi sahibkarlar var, zahmetkeş insanlar var ki bu kasıplar da düşür, var mı olsa da fonunu verib alacak, gidecek İtalya'dan getirecek, haradasa getirecek. Ama kasıpları düşünmek büyük ürək tələb edir, Allah ürəyinizi korusun her zaman. Allah amin. Çok bilirsiniz bu necür adımdır, bilmirəm. Bunun ki misli bərabəri yoxdur bu adımın. Yani, ehtiyacın məvacibi olmuyor. İnsan var ayrı 300 manat maaş alır. O necə getsin, yataq dəsti dalsın, qonaq dəsti dalsın, nə bilim bir hələ bir qavqaşığı var, nə var, nə var. Kasıb ailə, amma biri var ki, alır aya 40 manat ona verir, 30 manat buna verir aylıq. Allah, valla. Çok güzel. Qazaxıstan. Mən şad olurum. Valla, masallı da ki,